Hər vaxtınız xeyir, hörmətli həmkarlar. NLP mövzusunun davamı olaraq bu gün HA funksiyası haqqında danışmaq istərdim. Loadmasterlar HA-da ayrılandığı zaman onlar biri aktiv, digəri isə pasiv rejimdə çalışır və bu zaman aktiv node down olduqda pasiv node up olur və virtual servislərinin işini dayandırmadan davam etməsinə yardımcı olur. HA funksiyasının ayarlanması Loadmaster-lar üzərində çox asandır və bunun barəsində Kemp'in saytında çox gözəl məqalə var. Xayalı birisi bölməsində. Burada ayarlama sıfırdan əks olunub. Sadəcə HA-nı ayarlamamışdan öncə bəzi prerequisitlər var ki, hansıları ki gözləmək məsləhət olardı. Bunlardan bir neçəsini diqqətinizə çatdırmaq istəyirəm. Avadanlıqlar ikisi də eyni subnetdə olmalıdır, eyni location-da yerləşməlidir. Aralarındakı məsafə 100 metrədən çox olmamalıdır. Eyni default gateway istifadə eləməlidirlər. Həmçinin NTP serverə ayarlanmış olmalıdırlar ki, vaxt və zaman gün ayarları eyni olsun. Həmçinin VMware-də belə deyək də, əgər deploy olunubsa, bunun üçün xüsusi məsləhətlər var ki, onları da VMware üzərindəki virtual switch və yaxud da port qruplarda ayarlamaq yaxşı olardı. HA funksiyası özlüyündə çox vacib bir funksiyadır. Təsəvvür edin ki, bizim exchange-imiz DAG-da ayarlanıb, bir node down olduqda digəri işi davam elətdirir və istifadəçilərimiz heç nə hiss eləmirlər. Əgər biz bir NLP-dən istifadə ediriksə və o down olursa, bu zaman istifadəçilər bunu mütləq hiss edəcəklər. Admin bunu aradan qaldırmaq üçün lokal DNS-də dəyişiklik etməlidir. Həmçinin şəbəkə administratorları firewall-larda port mappingləri etməlidirlər və ən yaxşı halda biz 5-10 dəqiqə offline rejimdə qalacaq istifadəçilərimiz. Bu isə çox da xoşa gələn hal ola bilməz. Excel faylımızda bəzi dəyişikliklər etmişəm. Bura 2 dənə sətir əlavə olunub. HA Loadmaster üzərində HA ayrılanarkən shared IP anlayışında shared IP meydana gəlir. Hansı ki, Loadmaster servislərinin load balancer servislərinin ayrılanması hamısı bu shared IP üzərində həyata keçirilir. Digər IP-lər isə lokal management üçün nəzərdə tutulur. Yəni istifadəçilərin yaradılması, syslog serverlərinin ayarlanması və s. Birinci sətir gördüyümüz bu IP-dir, shared IP for management, yəni load balancer xidmətinin özünün managementi üçün. Digər sətir isə ikinci NLP-nin IP-sidir. Mən onu artıq VMware üzərində deploy edib management üçün IP vermişəm. IP-si 201 olacaq. Skrimdə də bir balaca dəyişiklik olub. Görürük ki, İkinci load balancer əlavə olunub. Öncə yaratdığımız virtual IP 0.20 IP-si hər iki load balancer tərəfindən xidmət olunacaq. Biri down olduqda, digəri onun üçün davam edəcək. Load balancerların ayarlanması bizim daxili klientin üzərindən həyata keçiriləcək. Gəlin siz ikinci load balancer ilə danış edeyim. Login edirik və görə bilərik ki, hələ ki, heç bir virtual IP adresi yoxdur. Biz HA-nı tam ayarladıqdan sonra ActiveNode-da ayarlanmış bütün virtual servislər PassiveNode-da replikasiya olacaq. Həmçinin real servis pəncərəsi də boşdur. Gəlin, birinci Loadmaster-a login eləyək və tələb olunan prerequisitlərin bəzilərini ayarlayaq. Misal üçün, host ayarlarında nodun adını dəyişək. Həmçinin default gateway-i yoxlayırıq. System administration bölməsində date and time ayarları var. Bura ümumi bir NTP serverin IP-sini daxil edirik.
Bizim halımızda bu bizim domain kontrollerimizdir. Bilirik ki domain kontrollerler hepsini entity serveri olunca çıxış edə bilərlər. Və hər ehtimala qarşı öz saat quruşağımızı da təyin edirik. Və HA-nın ayarlanmasını başlaya bilərik. HA-nın ayarlanmamışdan öncə baxırıq. Virtual servislərimiz hamısı çalışır. HA-nın shared IP ünvanına ping qoyuruq. Sonda plus T. Və ayarlamaya başlaya bilərik. Bunun üçün System Configuration bölməsində HA and Clustering sətrində vururuq və HA modu seçirik. Clustering modu isə, yəni 3 və daha artıq avadanlığın clusterdə çalışaraq eyni yükü paylaşması deməkdir. Confirm düyməsini sıxırıq. First mode, yəni aktiv. Aktiv bu mod olacaq. Bunu seçirik. Davam edirik. Çıxan xəbərdarlığı diqqətlə oxuyuruq. Management üçün shared IP ünvanını təyin edirik. Set edirik. Və gözləyirik. Və budur. IP yarandı və ping getməyə başladı. İkinci sətirdə bizim ikinci nodumuzun Local Management IP ünvanını qeyd edirik və Set Partner deyirik. OK düyməsini sıxırıq, sertifikat xətalarını qəbul edirik və Reboot Now deyirik. Reboot təxminən bir neçə dəqiqə çəkə bilər, ona görə mən pauzanı basıram və not həyata qayıtdıqdan sonra davam edəcəyim. Və budur, sertifikat xəbərdarlığı yenə çıxdı. Yəni, bu o deməkdir ki, Node Restart oldu. Yes düyməsini sıxıb, Continue basırıq. Və 200 IP-sinə login edirik. Birinci nodun Local Management IP-sinə. Və görürük ki, öncəki bütün seçənəklərimiz hamısı itdi. Yalnız Local Administration üçün müəyyən seçənəklər qaldı. Ortada xəbərdarlıq çıxır ki, bu avadanlıq shared HA üçün ayarlanıb və HA-nın IP adresi 199-dur. Həmçinin sağ tərəfdə görürük ki, 2 dənə dördbucaqlı qeyd oldu. Sol tərəfdəki aktiv nodu göstərir. Hal-hazırda bizim login etdiyimiz və yəni aktiv rejimdə çalışır. Sağ tərəfdəki isə pasiv nodu əks etdirir və onun hal-hazırda ayarlanmadığını göstərir. Həmçinin qeyd olunur ki, biz master noda login eləmişik. Gəlin buradan logout eləyək və daxil olaq 199 Cluster Management IP-yə. Sertifikat xəbərdarlığını qəbul edirik. İstifadəçi adını daxil edirik və bu saytı İnternet Explorer-ın ayarlarında Trust Site kimi qeyd edirik. Əks təqdirdə bizdə login ilə problem yarana bilər. Login deyirik. Bu da login elədi. Virtual servislərimizə diqqət etdiyirik. Hamısı apreziyyətdədir. Və keçə bilərik ikinci nodun ayarlanmasına. Bunun üçün Chrome-dan istifadə edəcəyik. Həmin o öncəki prerequisitləri yenə də edirik. Qoyuruq VLM2 adını, nodun. Həmçin default gateway aralarında yoxluyuruq. System Administration bölməsində NTP serverin IP ünvanını daxil edirik. Bizim domain controller set NTP host deyirik. Zaman ayarları NTP serverdən götürüldü və hər ehtimala qarşı yenə öz saat quruşağımızı təyin edirik. Və keçirik HA ayarlarına. Yenə də HA mod seçib confirm deyirik. Amma bu dəfə second seçirik. Xəbərdarlıqları diqqətlə oxuyuruq.
Cluster Management IP-ni daxil edirik. Bu IP artıq mövcuddur. OK düyməsini sıxırıq və gözləyirik. İkinci sətirdə aktiv nodumuzun IP-sini qeyd edirik. Bu 200-dür. Və yenidə OK düyməsini sıxırıq. Və restart edə bilərik. OK düyməsini sıxıb continue deyirik. Sertifikat xətasını qəbul edirik. Local IP-ya login edib. Görürük ki, həmçinin yalnız local administration üçün müəyyən seçənəklərimiz qalır və hər iki dörd bucaq artıq yaşıl rəngdədir. Gəlin bir balaca test edək. Yəni, hal-hazırda notlarımız HR rejimində çalışırlar. Outlook-u yoxlayaq. Connected vəziyyətdədir. Folderlar update olunur. Bəli. Daxil olaq aktiv nodun local management IP-sinə. Və onu söndürək. Onu söndürməmişdən öncə gəlin bir neçə ping də qoyaq. Birinci pingi qoyaq. Bizim mail kontoza az adının istinad elədiyi IP-yə. İkinci pingi də qoyaq. Aktiv nodun local management IP ünvanına. Və aktiv nodu söndürək. Bu pinglərə baxaq. Və görürük ki, aktiv nod söndüyü anda biz hər iki virtual IP-də, həm shared management IP-də, həm də virtual IP-də bir ping itirdik. Bir pingi bizim Outlook çox güman ki, heç hiss eləmədi. Əlaqə var və update folder desək, Outlook işini davam elətdirir. Loadmaster üzərində işin ayarlanması bu qədər. Diqqətinizə görə təşəkkür edirəm.